Deməli bu gün birinci sınağı izah eləyəcəyik. Başlayırıq 31-ci sualdan. 31-ci sualda deyilir ki, sxemə əsasən doğru fikri müəyyənləşdirin. Sxemə diqqət eləsək, cənub yarımkürəsi günəşə tərəf daha çox çevrilib. Təbii ki, burada bilmək olur ki, günəş cənub tropikində zenitdədir. 23,5 dərəcə cənub enliyi və burada qış gün dönümüdür. Deməli, A bəndinə baxsaq, Bakıda qış fəslidir. Bəli, günəş cənub tropiki üzərində zenitdə olanda şimal yarımkürəsində qış fəsli olur. Şimal yarımkürəsi daha çox istilik alır. Xeyr, günəş cənub yarımkürəsində zenitdədir deyə cənub yarımkürəsi daha çox istilik alır. Günəş şimal tropikində zenitdədir. Xeyr, dedik ki, günəş cənub tropikində zenitdədir. Avstraliya materikində qışdır. Bu yanlış cavabdır. Çünki Avstraliya materiki biz bildiyimiz üzrə bütövlükdə cənub yarımkürəsidir və 23,5 dərəcə cənub tropiki Avstraliya materikini kəsdiyi üçün Avstraliyada yay aylarıdır və yer kürəsi bərabər işıqlanır ifadəsi də yanlışdır. Cənub yarımkürəsi şimal yarımkürəsinə nisbətən daha çox işıqlanır. Sualımızın doğru cavabı olacaq A bəndi. Bakıda qış fəslidir, çünki Bakı şimal yarımkürəsində yerləşməkdədir. Daha sonra 32-ci suala diqqət edirik. 32-ci sualda bizə deyilir ki, məntəqənin ekvatordan olan məsafəsi 4440 km-dir. Yerli vaxtı isə Greenwich meridianından 28 dəqiqə irəlidir. Verilənləri nəzərə alaraq məntəqənin coğrafi koordinatlarını müəyyən edin. Deməli, biz bilməliyik ki, məntəqənin ekvatordan olan məsafəsi nə qədərdir? 4440 km. Deməli, məsafə ekvatordan 4440 km məsafədədirsə, həmin məntəqə ekvatordan 4440 km məsafədədirsə, biz koordinatını tapmaq üçün 4440 km-in neçə dərəcə olduğunu bilməliyik və bunu biz meridian üzrə hesablayacağımız üçün 4440 km-in qarşısına x qoyuruq. Amma bilirik ki, meridian çevrəsində 1 dərəcə qövsün uzunluğu nə qədərdir? 111 km-dir. Deməli, burada da biz x-i hesabladıqda cavabını almış olacaq 40 dərəcə. Deməli, cavab olacaq 40 dərəcə. Ekvatordan 40 dərəcə məsafədir. Bu, təbii ki, belə deyək, 40 dərəcə şimal enliyi və yaxud 40 dərəcə cənub enliyi ola bilər. Deməli, bunları qeyd edirik. 40 dərəcə və 40 dərəcə cənub enliyi. Daha sonra deyir ki, vaxtı isə Greenwich'in vaxtından 28 dərəcə irəlidir. Deməli, irəli olduğu üçün təbii ki, şərqdə yerləşəcək. Greenwich'dən şərqdə. Bu da şərq yarımkürəsinə uyğun gələcək. Çünki şərqdə yerləşən məntəqələr həmişə qərbdən vaxt baxımından öndədir. Və 28 dərəcə deyirsə, təbii ki, 28 dəqiqə deyirsə, təbii ki, biz bunu dərəcə ilə tapmalıyıq və 28 dəqiqənin neçə dərəcə olduğunu bilmədiyimiz üçün x ilə işarə edirik. Amma burada bir şey bilirik ki, deməli, 1 dərəcə 4 dəqiqəyə bərabərdir. 1 dərəcə 4 dəqiqə bərabər olduğu üçün bununla hesablayırıq. Və təbii ki, burada biz x-i tapdıqda nə edərik? 28 dərəcəni bölərik 4 dəqiqəyə və burada x da eləyər neçə dərəcə? 7 dərəcə eləyər. Deməli, 7 dərəcə şərq uzunluğunda yerləşir məntəqəmiz. 7 dərəcə şərq uzunluğunda. İndi 7 dərəcə şərq uzunluğunda məntəqəmizin yerləşdiyini bilirik və daha sonra biz nə etməliyik? Variantlara baxmalıyıq. Təbii ki, variantlara diqqət elədiyimizdə burada 40 dərəcə şimal enliyi və 7 dərəcə şərq uzunluğu doğru gəlir. Burada 7 dərəcə qərb uzunluğu ola bilməz. Çünki burada 28 dəqiqə irəlidir deyə Greenwich'dən şərqdə olmalıdır. Onun üçün də doğru cavabımız olacaq 40 dərəcə şimal enliyi və 7 dərəcə şərq uzunluğu. 32-ci sualın doğru cavabı B bəndi olacaq. Daha sonra 33-cü suala diqqət edirik.
Temperaturun 1 dərəcə artması üçün lazım olan dərinlik geotermik pillə adlanır. Aha, bunu bilirik. Yer qabığında geotermik pillənin orta qiyməti 33 metrə bərabərdir. Geotermik pillənin 33 metrdən çox olduğu əraziləri seçin. Deməli, biz demişdik ki, geotermik pillə platformalarda çoxdur, amma geosinkronal ərazilərdə isə azdır. Və bizdən də 33 metrdən çox olduğu əraziləri seçməyimizi istəyirsə, biz təbii ki, geosinkronal əraziləri çıxaraq platformaları götürməliyik. Deməli, burada diqqət eləsəniz, Ant dağları geosinkronal qurşaqdır. Sakit Okean odlu qövsünün bir hissəsi olduğu üçün biri çıxarıq. Apenin yarımadası Alp-Himalay seismik qurşağına daxildir, ikini çıxarıq. Qərbi Avstraliya platformadır. Orta Sibir yaylası platformadır. Yapon adalarını da çıxarıq. Sakit Okean odlu qövsünə daxildir və mərkəzi düzənliklər platforma ərazilər olacaq. Onun üçün deməli burada diqqət eləsək, doğru cavab olacaq 3, 4 və 6 E bəndi. 33-cü sualın doğru cavabı E bəndi olacaq. Daha sonra 34-cü suala diqqət edirik. Yay gün dönümündə kölgənin uzunluğu 0 metr olan məntəqə ilə qütb ulduzunun maksimum buzaq altında göründüyü enlik arasında nə qədər məsafə olar? Deməli, deyir ki, yay gün dönümündə kölgənin uzunluğunun 0 metr, yəni ki, kölgənin uzunluğu olmadığı vaxtlar. Deməli, kölgənin uzunluğu o məntəqədə olur ki, yəni kölgənin uzunluğu o məntəqədə 0-a bərabər olur ki, burada günəş zenitdə olsun. Yəni, günəş tam üzərində olsun və yay günün dönümündə də günəşin zenitdə olduğu enlik 23,5 dərəcə şimal tropikidir. Deməli, burada da qütb ulduzunun maksimum buzaq altında göründüyü enlik arasındakı məsafəni soruşur. Təbii ki, biz bilirik ki, qütb ulduzu yer kürəsinin şimal qütb nöqtəsinə, yəni 90 dərəcə şimal enliyinə 90 dərəcə buzaq altında düşür və maksimum düşmədir. Deməli, biz 90 dərəcə şimal enliyi ilə 23,5 dərəcə şimal tropiki arasında məsafəni tapmalıyıq. Və hər ikisi şimal enliyi olduğu üçün, təbii ki, biz nə etməliyik ilk öncə? Biz onlar arasındakı fərqi tapmalıyıq əvvəlcə, dəyərli yoldaşlar. Deməli, qeyd edirik ki, dediyimiz kimi, 90 dərəcə şimal enliyi ilə biz 23,5 dərəcə arasında nəyi tapmalıyıq? Fərqi tapmalıyıq. Deməli, bunlar arasındakı fərq də nəyə bərabər olacaq? Deməli, bunlar arasında fərqi də qeyd edirik. 66,5 dərəcə. Diqqət eləsəniz, fərq olacaq 66,5 dərəcə əziz yoldaşlar. Və meridian çevrəsində də 1 dərəcəlik qövsün uzunluğu 111 km-dirsə, 66,5 dərəcəlik qövsün uzunluğunu da tapmaq üçün biz təbii ki, nə etməliyik? 66,5-i 111-ə vurmalıyıq. Deməli, 66,5-i də biz dəyərli yoldaşlar 111-ə vurduqda cavabımız, diqqət eləsəniz, 7381,5 kilometr edəcək. 7381,5 kilometr sualımızın doğru cavabı olacaq. Əziz yoldaşlar, indi variantlara baxırıq. Bəli, variantlara diqqət eləsəniz, 7381,5 kilometr 34-cü sualımızın doğru cavabı olacaq A bəndi. 35-ci suala baxırıq. Xəritələrdə hər hansı coğrafi obyektin, bitki və heyvanların, faydalı qazıntıların yayıldığı əraziləri hansı təsvir üsulu ilə göstərirlər? Deməli, hər hansı coğrafi obyektin, daha sonra dəyərli yoldaşlar, bitki və heyvanların, daha sonra faydalı qazıntıların yayıldığı əraziləri hansı təsvir üsulu ilə göstərirlər? Biz burada təbii ki, demişdik ki, areal üsuldur. Areal üsulunda əvvəlcə onların konturları çəkilir, daha sonra rənglənir həmin konturlar və orada təbii ki, həmin təsvir edilən obyektə aid işarələmələrdən də istifadə edilə bilər.
Daha sonra biz 36-cı suala diqqət edirik əziz yoldaşlar. Deməli 36-cı sualda səyyahın ABCD A hərəkət marşrutu aşağıdakı verilən hansı azimutlara uyğun gəlir? Deməli diqqət eləsəniz A, B, C, D və A üzrə əziz yoldaşlar. Deməli biz diqqət eləsək birinci A-dan B-yə, təbii ki A-dan B-yə üfüq oxunda A-dan B istiqamətə cənub şərq istiqamətidir və bu da 135 dərəcəyə bərabərdir. Deməli birinci 135 dərəcə istiqamətdə. Daha sonra diqqət eləsəniz B-dən C-yə olan istiqamət dəyərli yoldaşlar şimaldan şimal-şərq istiqamətdir. Şimal-şərqdə siz bilirsiniz ki 45 dərəcə bərabərdir. Deməli B-dən C-yə biz 45 dərəcə. Daha sonra C-dən D-yə diqqət eləsəniz bu C-dən D-yə şimal-qərb istiqamətinə uyğun gəlir və şimal-qərb istiqaməti 315 dərəcədir. A-dan D-yə də cənub-qərb istiqamətinə uyğun gəlir və cənub-qərb istiqamətdə 225 dərəcədir. 36-cı sualın da doğru cavabı dəyərli yoldaşlar olacaq E variantı. Daha sonra 37-ci sual. Deməli 37-ci suala diqqət edirik əziz yoldaşlar. 37-ci sualda deyir ki, yerin günəş ətrafında və uzaq ətrafında hərəkətinin coğrafi nəticələri. Bunu biz müvafiq olaraq birinci və ikinci üzrə uyğunlaşdırmalıyıq. Deməli, fəsillərin yaranması qeyd edilib. Fəsillərin yaranması biz bilirik ki, yerin günəş ətrafında hərəkətinə görə fəsillər yaranır. Birinciyə biri götürəcəyik. Gecə və gündüzün növbələşməsi bu sutkalıq olduğu üçün yer öz oxu ətrafında fırlanarkən əmələ gəlir bu hal. İkinciyə 2. Brizlərin yaranması, brizlər sutkalıq küləklər olduğu üçün, brizlərin də yaranması gecə və gündüzdən asılı olduğu üçün, deməli, ikinciyə 3-ü götürəcəyik, əziz yoldaşlar. Birinciyə 1, ikinciyə 2, 3. Daha sonra mussonların yaranması, mussonlar mövsümü küləklər olduğu üçün, ildə istiqamətini 2 dəfə dəyişir bu küləklər. Bu küləklərdə yerin günəş ətrafında hərəkətin nəticəsində yaranır. Deməli, birinciyə 1, 4. İşıqlanma qurşaqlarının yaranması. Deməli, əziz yoldaşlar, işıqlanma qurşaqları da yer kürəsinin günəş ətrafında hərəkəti nəticəsində formalaşır. Ona görə də birinciyə 5-i də götürəcəyik. Sutkalıq temperatur fərqinin formalaşması, bu da sutkadan asılıdır və yerin öz oxu ətrafında hərəkətinə uyğun gəlir. Deməli, birinciyə 1, 4, 5, ikinciyə də 2, 3, 6-nı götürəcəyik. Dəyərli yoldaşlar, 37-ci sualın doğru cavabı olacaq A bəndi. Daha sonra biz 38-ci suala diqqət edirik. Müvafiq ardıcıllıqla 4-cü saat qurşağının orta və kənar meridianlarını tapın. Aha. Deməli bizdən 4-cü saat qurşağının orta və kənar meridianlarını istədiyi üçün əziz yoldaşlar, biz ilk öncə onun orta meridianını tapırıq. Daha sonra nə edirik? Onun kənar meridianını tapmış olacağıq. Deməli burada diqqət eləsəniz, saat qurşağının orta meridianını tapmaq üçün biz hər bir saat qurşağının 15 dərəcənin keçdiyini bildiyimiz üçün 4-ü vuracağıq neçəyə? 4-ü vuracağıq dəyərli yoldaşlar 15-ə. Deməli orta meridianı neçə dərəcə bərabər olacaq? 60 dərəcə şərq uzunluğuna bərabər olacaq. 60 dərəcə şərq uzunluğuna və onun şərq və qərb kənar sərhədlərini tapmaq üçün 7,5 üzərinə gələcəyik. 7,5 çıxacaq. Deməli 60-ın üzərinə 7,5 gələndə 67,5 onun şərq sərhəddi olar. 67,5 60-dan da 7,5 çıxanda 52,5 onun qərb sərhəddinə uyğun gələr. Əziz yoldaşlar, 52,5 qərb sərhəddinə uyğun gələr. Deməli, burada diqqət eləsəniz 60 dərəcə şərq uzunluğu orta meridian, qərb sərhəddi 52,5 dərəcə şərq uzunluğu və qərb sərhəddi, şərq sərhəddi isə 67,5 dərəcə. Baxın, bu 60 dərəcə şərq uzunluğu oldu orta meridianı. Üstünə 7,5 gəldi. 67,5 dərəcə əziz yoldaşlar oldu nə? 67,5 dərəcədə oldu qərb sərhəddi.
52,5 dərəcədə oldu. Hansı sərhəddi? Şərq, üzr istəyirəm, qərb sərhəddi. Deməli, indi biz burada variantlara diqqət eləyəcəyik, dəyərli yoldaşlar. Və variantlara diqqət etdikdə birinci nəyi tapmalıyıq? Orta meridianı tapmalıyıq. 60 dərəcə şərq uzunluğu, 52,5 dərəcə şərq uzunluğu və 67,5 dərəcə şərq uzunluğu. Sualımızın doğru cavabı E bəndi. Deməli, 39-cu suala baxacağıq. 39-cu sualda deyir ki, aşağıda verilənlər yer kürəsinin orbit müstəvisinə neçə dərəcəlik meylliliyin coğrafi nəticələridir. Aha. Deməli, qütb dairələrinin çevrəsinin uzunluğu artmışdır. Aha. Deməli, qütb dairələrinin çevrələrinin uzunluğu artırsa, təbii ki, normal olaraq şimal qütb dairəsi daha cənubdan, cənub qütb dairəsi isə daha şimaldan keçəcək ki, bunların nə eləsin? Bunların çevrələrin uzunluğu artsın. İndi baxaq. Tropik enliklərdə 1 dərəcəlik qövsün uzunluğu 85,4 kilometrdir. Deməli, 85,4 kilometr olubsa, biz bilirik ki, 40 dərəcəlik paralelin 1 dərəcə qövsünün uzunluğu 85,4-dür. Deməli, əziz yoldaşlar, tropiklər 40 dərəcəlik şimal və cənub enliyindən keçəcək. Təbii ki, biz bilirdik ki, qütblərlə tropikləri, qütb dairələri ilə tropik xətlərini toplayanda cəmi 90 dərəcə eləməlidir. Ona görə də 40 dərəcənin üzərinə neçə dərəcə gəlində 90 dərəcə eləyir? Təbii ki, 50 dərəcə. Deməli, qütb dairələri də əvvəlki kimi 66,5 dərəcədən deyil də 50 dərəcəlik enliklərdən keçəcəklər. 39-cu sualına doğru cavabı olacaq A bəndi. Daha sonra 40-cı suala diqqət edirik. Qitələrə uyğun gələn cavan qırışıq dağları müəyyən edin. Deməli, Avropa, Asiya və Afrika verilir 1, 2, 3-cü müvafiq olaraq. Ural dağları. Ural dağları, əziz yoldaşlar, Avropaya aid ediləcək. Çünki biz orada bilirik ki, dəyərli yoldaşlar, deməli, biz Ural dağlarını əslində Avropa və Asiyanın sərhəddinə uyğun götürürük və burada Kopetlara diqqət edək. Kopetlar Asiyada yerləşir, dəyərli yoldaşlar. İran və Türkmənistan sərhəddində Quçan zirvəsidir, Əndir zirvəsi. İkinciyə 2 gedər. Pont dağları da Asiyadadır, Türkiyənin şimalındadır. Və Karadeniz dağları da adlanır Pont dağları, Kaçqar zirvəsinin hissəsi. Deməli, ikinciyə 2-3 gedər. Daha sonra Karpat dağları Avropadadır. Dəyərli yoldaşlar, Macarıstan, Rumıniya, Ukrayna kimi ölkələrin ərazisində yerləşir və ən hündür zirvəsi Gerlovski ştitdir. 2655 metr hündürlüyə malikdir Karpat. Deməli, birinciyə 4 gedəcək. Daha sonra Atlas dağları, diqqət eləsək, Atlas dağları da dəyərli yoldaşlar Afrikanın şimalında yerləşir. Mərakeş, Əlcəzair və Tunisin ərazisində və Atlas dağlarında biz 3-ə aid eləyəcəyik. Burada şərtdə cavan qırışıqlıq dediyi üçün Uralı və Əcdaha dağlarını götürməyəcəyik. Çünki Ural və Əcdaha dağları qədim dağ əmələ gəlmə mərhələsinə aiddir və cavan qırışıq dağlar deyil, faylı dağlardır. Ona görə də sualımızın doğru cavabı olacaq E bəndi. Daha sonra 41-ci suala diqqət edirik, əziz yoldaşlar. Deməli, 41-ci sualda deyir ki, 22 dekabr tarixində hansı məntəqədə günorta vaxtı kölgənin uzunluğu daha çox olar? 22 dekabr tarixinə diqqət edirik əvvəlcə. Deməli, bilirik ki, 22 dekabr tarixi qış gün dönümüdür və qış gün dönümündə günəş 23,5 dərəcə cənub tropikinin üzərində zenitdə olur. Deməli, kölgənin də uzun olmağı üçün məntəqə nə qədər uzaqda günəşin zenitdə olduğu ərazidə yerləşərsə, kölgə də bir o qədər uzun olar, əziz yoldaşlar. Və indi biz diqqət edirik nəyə? Deməli, hansı məntəqəyə günəş daha az buzaq altında düşürsə, o məntəqədə kölgə uzunluğu daha çox olmalıdır. Əgər nə qədər çox buzaq altında düşürsə, onda kölgə uzunluğu qısa olacaq. İndi bizdən də kölgənin uzunluğu daha çox oları soruşursa, biz burada diqqət eləsək, dəyərli yoldaşlar,
E nöqtəsi Günəşdən daha uzaqdır və təbii ki 60 dərəcəlik şimal enliyindədir. 60 dərəcəlik şimal enliyində də digər məntəqələrə nisbətən günəş şüaları daha az buzaq altında düşər və kölgənin uzunluğu daha çox olar. Ona görə də 41-ci sualın doğru cavabı olacaq E bəndi. Daha sonra 42-ci suala diqqət edirik. Deməli 43-cü sualda uyğunluğu müəyyən edin. Böyük coğrafi kəşflər dövrü, ikinci isə müasir dövr. Deməli yerin kürə formasında olmasının təcrübi yolla sübut olunması. Aha. Yerin kürə formasında olmasının təcrübi yolla, yəni təcrübə yolu ilə və yaxud əyani cəhətdən sübut olunması bu Fernando Magellan'ın ekspedisiyasına aiddir. Fernando Magellan 1519-1522-ci illərdə ilk dünya səyahəti edən şəxsdir və İspaniya donanmasının rəhbəri olmuşdur. Həm də Fernando Magellan, yəni bu donanmanın rəhbəri böyük coğrafi kəşflər dövrünün səyyahı olmuş və yeri onun ekspedisiyası tam şəkildə fırlandığı üçün əyani, yəni təcrübi cəhətdən yerin kürə formasında olmasını sübut etmişdilər. Digər təbii ki sübutları da vahid dünya okeanının olması idi. Deməli birinci anı götürəcəyik. Dünya okeanının və atmosferin alt qatının tədqiq olunması. Dünya okeanı və atmosferin alt qatının tədqiq olunması təbii ki burada okeanologiya elminin əsasının qoyulması. Biz bilirik ki İngiltərənin Challenger gəmisi, daha sonra SSR-nin Vityaz gəmisi və müasir dövrdə təbii ki atmosfer qatlarının da, hətta tək alt qatının yox, atmosfer qatının və kosmosun da öyrənilməsi bura aiddir. Deməli ikinciyə B bəndini götürəcəyik. Daha sonra coğrafi proqnozların verilməsi. Coğrafi proqnozlar artıq müasir dövrdə verilmişdir. İkinciyə B-ni və C-ni götürəcəyik. Amerika qitəsinin Hindistana su yolunun kəşf olunması. Bunlar da 1498-ci ildə müvafiq olaraq Amerigo Vespucci, Christopher Columb, Amerigo Vespucci və Hindistana su yolunun kəşf olunması Vasco da Gama'nın adı ilə bağlıdır. Deməli birinci punktda A, D, ikinci punktda isə B, C. Doğru cavab olacaq 42-ci sualla C bəndi. Daha sonra baxırıq 43-cü suala. Deməli 43-cü sualda deyilir ki, əziz yoldaşlar, verilən proyeksiyaya aid düzgün fikirləri seçin. Deməli proyeksiyaya diqqət eləsək, proyeksiya konus proyeksiyadır və əziz yoldaşlar, indi biz düzgün fikirləri seçməliyik. Deməli mülayim enliklərin xəritəsini tərtib etmək üçün istifadə olunur. Bəli, haqlıdırlar. Çünki konus proyeksiyada biz deyirik ki 60 dərəcəlik enliklər boyu təsvir edilir və burada sıfır təhrifli xətt yaranır. Ona görə biri düz götürürük, biri düzdür dəyərli yoldaşlar. Deməli ikinciyə diqqət eləsək, ekvatorial ərazilərdə təhrif az olur. Təhrif az olmur, təhrif çox olur. Çünki konus proyeksiyalarda 60 dərəcə enliyi boyunca, indi burada şimal enliyi boyunca təhrif xətti sıfıra bərabərdir. Ondan uzaqlaşdırıcı təhrif çoxalır. Antarktida və Şimal Buzlu Okeanının xəritəsini tərtib etmək üçün istifadə edilir. Antarktida və Şimal Buzlu Okeanın xəritəsini tərtib eləyən zaman, əziz yoldaşlar, azimutal proyeksiyalardan istifadə edilər. Deməli, paralellər qövsvarı meridianlar isə bir nöqtədən çıxan düz xətlər şəklində, bəli, paralellər qövsvarı meridianlar isə bir nöqtədən çıxan düz xətlər şəklində 1, 4. Ekvatora doğru getdikcə təriflərin miqdarı artacaq, bəli, doğru kimi 1, 4, 5. Paralel və meridianlar düz buzaq altında kəsişən xətlər şəklində təsvir olunur. Xeyr, bu yanlışdır, çünki bu silindrik proyeksiya uyğundur. Ona görə də 43-cü sualın doğru cavabı olacaq. Nə bəndi? C bəndi. Daha sonra 44-cü suala baxırıq. Müvafiq olaraq Günəşdən ən uzaqda və ən yaxında yerləşən planetlər. Deməli, Günəşdən biz bilirik ki, sonra 8 dənə planet var Günəş sistemində. Merkuri, Venera, Yer, Mars. Bunlar daxili planetlərdir. Jupiter, Saturn, Uran, Neptun. Bunlar da xarici planetlərdir. Daxili planetlər daha istidirlər. Günəşə daha yaxındılar. Günəş ətrafında dövrələrini daha tez başa vururlar. Öz ətraflarında daha gec dönürlər və sərt maddələrdən əsasən ibarətdirlər. Xarici planetlər isə ölçülərinə görə daha nəncdilər. Günəşdən daha uzaqdılar, daha soyuqdular, qazlardan ibarətdilər və öz ətraflarında dövrələrini daha tez başa vururlar. Deməli, ən yaxında biz dedik ki, Merkur oldu, ən uzaq planet isə Neptun planeti oldu. 44-cü sualın da doğru cavabı olacaq B bəndi, əziz yoldaşlar.
Daha sonra 45-ci suala baxırıq. Deməli 45-ci sualda deyilir ki, verilmiş şəkildə istifadə edilmiş təsvir edilmə üsuluna aid olan doğru cavabı müəyyənləşdirin. Deməli əziz yoldaşlar, biz bu şəklə diqqət etdikdə burada biz diaqramlar görə bilərik. Bu təbii ki, kartodiaqram üsuludur. İndi baxırıq, ümumiləşdirilmiş şərti işarələr və əl qrafikasından. Xeyr, əgər əl qrafikası varsa, biz deyirik ki, xəritə sxemdir. B-yə baxırıq, coğrafiya xəritəsi ilə diaqramın birləşməsidir. Bəli, sualımızın doğru cavabı budur. Əsasən sadələşdirilmiş şərti işarələrdən xeyr, istifadə edilmir. Deməli, müxtəlif rəng, ştrix və nöqtələr, xeyr, rəng, ştrix və nöqtələrdən deyil də, burada biz deyəcəyik ki, diaqramlardan istifadə olunur. Kürəvi təsvir olub proseslərin vizual dəyişmə. Xeyr, proseslərin vizual dəyişməsini əks etdirmir. Burada göstəriciləri diaqram daxilində sektorlarda göstərir. 45-in doğru cavabı B bəndi. 44-cü sualda doğru cavab olacaq. Biz dedik ki, 44-cü sualın doğru cavabı olacaq D variantı. Deməli, Günəşdən ən uzaqda Neptun, ən yaxındaysa Merkur. Müvafiq olaraq D bəndidir. Ən uzaqda Neptun, ən yaxındaysa Merkuri planeti olacaq. Bəli, müvafiqliyinə görə elə götürməliyik. Belə. Daha sonra 46-cı suala diqqət edirik. 46-cı sualda deyilir ki, Euler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Deməli, Euler-Venn diaqramında biz diqqət eləsək, birincidə marşrut üsulu ilə plan alma, ikincidə isə qütb üsulu ilə plan almanı deyir. Deməli, marşrut üsulu ilə plan alma və qütb üsulu ilə plan alma, bunlar gözayarı plan almanın təbii ki, üsullarıdır. Biz bilirik ki, plan alma yerüstü və havadan olmaqla iki yerə bölünür. Yerüstü plan alma dəqiq və gözayarı olmaqla bölünür. Dəqiq plan almada teodolit, bussol kimi mürəkkəb alətlərdən istifadə edilir. Amma gözayarı plan almada isə sadə alətlərdən istifadə ediləcək. Deməli, burada daha sonra biz marşrut və qütb üsulu haqqında biraz ətraflı məlumat versək, marşrut üsulunda biz bilirik ki, əsasən gözlə görmədiyimiz ərazilərin təsvirində hərəkət edərək müəyyən məntəqələrdə mövzularımızı quraraq plan almadan istifadə edilir marşrutda. Qütb isə gözlə rahat görə biliriksə ətrafı bir nöqtə seçilir, qütb nöqtəsi və orada mövzular quraşdırılır, plan alınır. İndi baxaq, yürüş və ekskursiyalar varsa, təbii ki, yürüş varsa bu marşrutdur. Birinciyə 1, gözayarı plan almaya hər ikisi aiddir, oxşar cəhətdir. İkinciyə 2, ətrafdakı obyektlərin aydın göründüyü kiçik və açıq ərazilərdə bu qütb plan almasıdır. Üçüncüyə 3, geniş və mürəkkəb relyefə malik ərazilərin gözayarı plan alması üçün də bu da marşrutdur. Deməli, birinciyə 1-4 olacaq, əziz yoldaşlar. Birinciyə 1-4, ikinciyə 2, üçüncüyə isə 3 olacaq. 46-cı sualın doğru cavabı B bəndi olacaq. 47-ci suala baxaq. Bakıdan eyni sürətlə qərbə və şərqə doğru hərəkət edən təyyarələr hansı uzunluqda görüşərlər? Aha, deməli bu sualı bəzən qatışdırırıq, amma qatışdırmağa heç bir əsas yoxdur. Çünki sual asan sualdır. Deməli, baxın əziz yoldaşlar. Bakıdan qərbə və şərqə eyni təyyarə çıxır. Baxın, mən tutalım ki, yer kürəsini şimal qütbündən qütb baxışı çəkirəm. Baxın, bura neçə dərəcədir? Bura 90 dərəcəlik şimal enliyidir. Və Bakının meridianını çəkirəm, əziz yoldaşlar. Deməli, Bakının meridianını qeyd edirəm, baxın. Deməli, Bakı neçə dərəcəlikdir? Bakı 50 dərəcəlik şərq uzunluğundadır. Düzdürmü? 50 dərəcə şərq uzunluğu. Aha. Deməli, Bakıdan təyyarələr başladılar hərəkətə və eyni sürətlə hərəkət edirlər. Eyni sürətlə. Diqqət eləsəniz, eyni sürətlə hərəkət edirlər deyə, bunlar gəlib Bakının əksində görüşməlidirlər. Çünki eyni sürətlə hərəkət edirlər və eyni də məsafəni qət eləyəcəklər bunlar. Və Bakının da əksinə gəlib çıxanda, biz Bakının yerləşdiyi uzunluğun nəyini almış oluruq? Meridianın əksini almış oluruq. Və diqqət eləsək, biz 50 dərəcə şərq uzunluğunun antimeridianını tapmalı olacaq. Antimeridianla meridianın cəmi biz bilirdik ki, neçə dərəcə bərabər olmalıdır? 180 dərəcə.
Deməli Bakı 50 dərəcə şərq uzunluğudursa, antimeridianla neçə dərəcə olmalıdır? 130 dərəcə olmalıdır. Çünki 50 ilə 130-u topladıqda həqiqətən 180 eləyir və 50 dərəcə şərq uzunluğunun antimeridianını tapırıqsa, deməli 130 dərəcə nə olacaq? Qərb uzunluğu olacaq. Həqiqətən də biz variantlara, əziz yoldaşlar, variantlara diqqət etdikdə nəyə görəcəyik biz? 130 dərəcə qərb uzunluğunu görmüş olacaq. Baxın, doğru cavab D bəndi. Baxın, antimeridianı tapırsınızsa, həmişə şərqin antimeridianı tapdıqda qərbi götürməlisiniz. Qərbin antimeridianının antisində əksini şərqi götürməlisiniz. Daha sonra 48-ci sual. Hansı paralellərin üzərindəki məntəqələr günəşin önündən daha sürətlə keçərlər? Deməli, dəyərli yoldaşlar, burada biz diqqət eləsək, hansı paralellərin üzərindəki məntəqələr günəşin önündən daha sürətlə keçərlər? Bu sual sizi çaşdırmasın. Burada soruşmaq istənilən odur ki, hansı paraleldə yerin öz oxu ətrafında hərəkəti daha sürətlidir? Təbii ki, biz bilirik ki, qütblər hərəkətsiz nöqtələrdir. Ən hərəkətli nöqtələr isə ekvatordur. Və qütblərdən ekvatora doğru yerin öz oxu ətrafında hərəkət sürəti artır. Deməli, günəşin önündən daha sürətlə keçərlər, yəni öz oxu ətrafında daha sürətlə fırlanar. Biz burada ekvatora daha yaxın məntəqəni götürməliyik. Ona görə də burada diqqət eləsək, 7 dərəcə şimal enliyi ekvatora daha yaxındır. Ona görə 48-ci sualın doğru bəndi olacaq D variantı. Daha sonra, əziz yoldaşlar, biz 49-cu suala diqqət eləməliyik. Deməli, 49-cu sualda müvafiq olaraq fiziki və iqtisadi coğrafiyanın yeni sahələrinin verilmiş bəndini müəyyən edin dedikdə, fiziki coğrafiya və iqtisadi. Deməli, burada hidrologiya, riyazi coğrafiya, fiziki coğrafiyadır. Bəli, sosial coğrafiya, ərazi planlaşdırması, xeyr. Deməli, sosial coğrafiya, əhali coğrafiyası, dəyərli yoldaşlar. Burada sosial coğrafiya, əhali coğrafiyası, fiziki deyil, iqtisadi deyil, çıxar. İqlimşünaslıq, kartografiya, nəqliyyat coğrafiyası və deməli, CIS. Burada iqlimşünaslıq da yeni deyil, çıxar. Ekoloji coğrafiya yenidir, ənənəvinin yenisidir. Üzr istəyirəm, fizikinin yenisidir. Landşaft planlaşdırması fizikinin yenisidir. Tibbi coğrafiya ilə şəhər planlaşdırması da bəli, iqtisadi coğrafiyanın yeni sahəsidir. Burada CIS olar, amma sosial coğrafiya, fiziki coğrafiyanın sahəsi deyil deyə bəndi də çıxar. Ona görə də 49-cu sualın doğru cavabı olar, əziz yoldaşlar, D variantı. Daha sonra 50-ci suala baxaq. Fəaliyyətdə olan vulkanların daha çox rast gəlindiyi ölkələr. Deməli, İslandiya, İtaliya, Almaniya. İslandiyada bəli biz Bardarbunga, Eyjafjallajökull, Hekla, Katla kimi vulkanları görə bilərik, Laki kimi. İtaliyada Vezuvi, Stromboli, daha sonra Etna vulkanını görə bilərik. Almaniya ərazisində vulkan yoxdur, əziz yoldaşlar. Almaniyanın çox hissəsi platformadır. Bir dənə cənubunda Alp dağlarından Bavariya əyləsi Almaniya ərazisinə düşür. Yəni Almaniyanın cənubunda geosinkronallıq var. A çıxar Almaniyaya görə. B-də Polşa, Braziliya, Panama. Braziliyada ümumiyyətlə, Polşada çıxar. Bunlarda biz, dəyərli yoldaşlar, fəaliyyətdə olan vulkana rast gələ bilmərik. Heç Panamada, yəni dünya əhəmiyyətli qlobal bir vulkan yoxdur. Meksikada bəli rast gələ bilərik. Meksikada çünki biz Kolima, Orsiyaba, Popocatépetl kimi vulkanları görürük. Yaponiyada rast gəlirik, bəli, Sakit Okean Odlu qövsü, Fudziyama vulkanı var, Aso vulkanı var. Sonra İndoneziyada, bəli, İndoneziya ümumiyyətlə zonda adaları dünyada ən çox vulkanların yığışdığı yerdir deyə 50-ci sualın doğru cavabı C bəndidir. Filippin, Rusiya, Avstraliya. Rusiyada biz o qədər vulkana rast gəlmirik. Əsas Kamçatkada biz Kamçatka yarımadasında biz Klyuchko sopkası vulkanını tanıyırıq. Filippinlərdə bəli, Apo vulkanı ilə Pinatubo, Avstraliyada rast gəlmirik. Finlandiyada vulkan yoxdur. Çilidə bəli rast gəlirik. Çili, Argentina sahədində məsələn dəyərli yoldaşlar, orada Lülyayko vulkanı məsələn. Fransada xeyr, Fransada rast gəlmirik. Ərazinin çoxu platformanın ibarətdir. Sadəcə cənub hissəsi, daha doğrusu dərinliyi ilə desək, cənub-şərq hissəsi
Alpa düşdüyü üçün Alp dağlarının cənub-şərq hissəsi geosinkrondur. Ona görə 50-nin sualının doğru cavabı olacaq C bəndi. 51-ci sual. Günəş 15 dərəcə şimal enliyində zenitdə olarsa, əziz yoldaşlar, deyir ki, aşağılardan hansı enliklərdə, aşağıdakı enliklərdən hansında qütb gündüzləri nə etməkdədir? Qütb gündüzləri yaşanır. Deməli, dəyərli yoldaşlar, diqqət eləsəniz, bizə variantlarda şimal-cənub enliyi, şimal enlikləri, cənub enlikləri, şimal enlikləri və cənub enlikləri verir. Bir dənə sadəcə variantımızda şimal və cənub enlikləri olaraq nə ediblər? Fərqləndirə bilər. Deməli, dəyərli yoldaşlar, əgər belə deyək, Günəş 15 dərəcə şimal enliyindədirsə, burada dəyərli yoldaşlar, qütb gecə gündüzlərinin yaşanacağı enliklər əsasən biz deyəcəyik ki, baxın, 76 dərəcə cənub enliyi ilə 80 dərəcə cənub enliklərinin arası olmaqdadır, əziz yoldaşlar. Deməli, deməli, əziz yoldaşlar, dediyimiz kimi biz 51-ci suala baxırdıq və 51-ci sualda bildiyiniz üzərə deyirdi ki, 15 dərəcə şimal enliyində günəş zenitdədirsə, onda qütb gecələri harda yaşanmalıdır? Deməli, qütb gecələri də biz deyirik ki, başlanmalı idi harda? 75 dərəcə cənub enliyindən şimalda qalan məntəqələrdə. Çünki bildiyiniz üzrə qütb gecə və gündüzlərinin yaşandığı ərazilərlə günəşin zenitdə olduğu paralelin cəmini biz 90 dərəcə bilsək kifayət edir. Və 75 dərəcə cənub enliyindən daha yuxarı enliklərdə qalan məntəqələr 76 dərəcə cənub enliyi ilə 80 dərəcə cənub enliyi olduğu üçün doğru cavabı D bəndi götürəcəyik. 52-ci sual. Deməli, 52-ci sualda litosfer havalarının toqquşma zonasına düşən əraziləri seçin dedikdə bizdən təbii ki, konvergent əraziləri soruşur. Burada biz diqqət eləsək, Kordilyer dağlarını götürürük. Bəli, Kordilyer dağları Sakit Okean tavası ilə Amerika, Şimali Amerika litosfer havasının toqquşma zonasındadır. Şərqi Avropa düzənliyi platforma zonadır. Amazon ovalığı da Ant dağları da bəli Naska tavası ilə Cənubi Amerika, cənubda isə Cənubi Amerika Antarktida tavalarını və Himalay dağları Hind-Avstraliya tavası ilə Avrasiya litosfer tavasının toqquşmasıdır. Qərbi Sibir isə cavan platformadır. Deməli, 52-ci sualında doğru cavab olacaq 1, 4, 5 A bəndi. Deməli, daha sonra əziz yoldaşlar, biz diqqət eləyəcəyik nəyə? Deməli, 53-cü suala baxırıq. Relyefin hansı formaları xarici qüvvələrin təsiri ilə yaranmışdır? Relyef biz bilirik ki, eksogen və endogen qüvvələrin təsiri ilə yaranır. Endogen qüvvələrin təsiri ilə yaranan relyef formaları morfostrukturlar, eksogen relyef formaların təsiri ilə yarananlarsa morfoskulpturlardır. Deməli, burada biz eksogen qüvvələrin təsirindən yarananları götürməliyik. Təbii ki, burada antiklinalı götürməliyik. Antiklinal, sinklinal yerin daxili hərəkətləri nəticəsində endogen qüvvələrin təsiri nəticəsində yaranır. Yarranı götürürük. Bildiyiniz üzrə yarranların ilkin mərhələsi şırım, son mərhələsi qobulardır və arid dendasyon ərazilərdə müvəqqəti axar suların yaratdığı relyef formasıdır. 2. Moren təpə və tirələrini götürürük. Moren təpə və tirələri buzlaqların yaradıcı fəaliyyətdir. Müsbət relyef formasıdır. Qrabenlər, horstlar hər ikisi qırılıb enmələr və qırılmalar nəticəsində yuxarıda qalan hissələr horstlar. Bunlar da endogen qüvvələrin təsiridir. Barxanlar, düyünlar eol proseslərin nəticəsində yaranan relyef formalarıdır. Deməli, eolda belə deyək, küləklərin fəaliyyəti nəticəsində. Ona görə də sualımızın doğru cavabı olacaq 2, 3, 6. Deməli, əziz yoldaşlar, 53-cü sualda bildik. 54-cü suala diqqət eləsək, yer öz oxu ətrafında 20 dəqiqəyə neçə dərəcə dönər? Baxın, burada da heç bir çaşmalı məqam yoxdur, dəyərli yoldaşlar. Deməli, deyir ki, öz oxu ətrafında 20 dəqiqəyə neçə dərəcə dönər? Aha. Deməli, dəyərli yoldaşlar, bizdən
20 dərəcəyə, 20 dəqiqəyə neçə dərəcə dönməyini soruşur və biz də bilmirik ki 20 dəqiqəyə neçə dərəcə dönəcək. Onun üçün dərəcəni nə ilə göstəririk? X-la göstəririk. Daha sonra əziz yoldaşlar, lakin biz bilirik ki yer kürəsi 1 saata öz ox ətrafında 15 dərəcə dönür. 1 saatda təbii ki nə qədərdir? 60 dəqiqə. Deməli 60 dəqiqəyə sən bilirsən ki yer kürəsi 15 dərəcə dönürsə, buradan da x-i tapanda nə edərsən? 15-i vurub 20-yə 60-a bölərsən. Təbii ki bu da eləyəcək nə qədər? 5 dərəcə. Deməli 60 dəqiqəyə 15 dərəcə dönürsə, 20 dəqiqəyə də neçə dərəcə dönəcək? Əziz yoldaşlar, 5 dərəcə dönəcək. Deməli biz variantlarımıza burada diqqət elədik də. Açıq sualda üzr istəyirəm. 54-cü sualında doğru cavab olacaq 5 dərəcə. 55-ci suala diqqət edirik. 55-ci sualda deyir ki, plana aid düzgün fikirləri seçin. Deməli 1 bölünsün 10.000 və daha böyük miqyasda tərtib edilir. Bəli, bu düzdür. Planlar çox böyük miqyaslarda tərtib edilir. 1 bölünsün 10.000 və daha böyük miqyaslarda. Paralel və meridianlardan planlarda istifadə edilmir. Çünki kiçik ərazilər təsvir edilir deyə orada paralel və meridianlardan heç söhbət belə gedə bilməz. Şərti işarələr təsvirdir. Bəli, bu düzdür. Konturlu şərti işarələr miqyassız və xətti. Nisbi və mütləq hündürlüyü planlarda bəli biz təyin eləyə bilərik. Deməli, yerin əyriliyi planlarda xeyr, nəzərə alınmır, kiçik ərazilərdir. Necə biz yerin əyriliyi nəzərə ala bilirik? Coğrafi koordinatları necə müəyyən eləyə bilərik? Orada paralel və meridianlardan söhbət getmir. Ona görə də sualımızın doğru cavabı olacaq 1, 3 və 4. 55-ci sualın düzgün cavabı 1, 3, 4. Daha sonra 56-cı suala biz diqqət eləyəcəyik. Kiçik litosfer tavalarını müəyyən edin. Aha. Deməli, burada da asandır kiçik litosfer tavalarını müəyyən eləmək, əziz yoldaşlar. Burada təbii ki Filippin kiçikdir. Ərəbistan və Nazca litosfer tavalары kiçik litosfer tavalarıdır. Amma Sakit Okeandır, Hind Avstraliyadır və Ərəbistan litosfer tavaları, Sakit Okean, Hind Avstraliya və Antarktida litosfer tavaları ölçülərinə görə böyük, nəhəng litosfer tavalarıdır. 56-cı sualında doğru cavab olacaq 1, 5, 6. 57-yə diqqət edirik, əziz yoldaşlar. Uyğunluğu müəyyən edin. Çökmə süxur, maqmatik və metamorfik süxurlar. Deməli, burada da 57-ci sualda biz daş kömürü, bilirik ki, daş kömür yanar faydalı qazıntıdır, üzvü mənşəli çökmədir. Ona görə də 1-ə A. Mərmər metamorfik süxurda, əziz yoldaşlar. Əhəng daşından mərmər yaranıb. Ona görə də 3-cüyə B-ni götürəcəyik. Torf yanacaq faydalı qazıntıdır, çökmədir, üzvü mənşəlidir. 1-ciyə C-ni götürəcəyik. Daha sonra bazalt. Bazalt biz bilirik ki, vulkanikdir, maqmatikdir və effuzif süxurdur. 2-ciyə D-ni götürəcəyik, əziz yoldaşlar. Və fillit də biz deyəcəyik ki, deməli metamorfik süxurdur. 3-cüyə də E-ni götürəcəyik. Deməli sualımızın doğru cavabı 1-ə olacaq AC, 2-ciyə olacaq D, 3-cüyə də olacaq B, E. 57-ci sualda bildiyimizə görə artıq situasiyamıza keçə bilərik. Deməli situasiyada qeyd olunur ki, sizə təqdim olunmuş situasiyanı diqqətli oxuyun və burada verilmiş məlumatlardan istifadə edərək 56-mı, 58-60 sayılı tapşırıqları cavab vərəqində yerinə yetirin. Nəzərə alın ki, hər tapşırıqda alınan nəticə həmin situasiya ilə bağlı növbəti tapşırıqlarda istifadə oluna bilər. Aha, indi situasiyanı oxuyuruq. Deməli, K, L, M və M məntəqələrində olan dostlardan biri artıq yeni ilin gəldiyini dedi və ondan başlayaraq geriyə saydı. 10, 9, 8 və s. Bu hal digərlərinə təəccüblü gəldi. Çünki yeni ilin başlanmağına hələ saatlar var idi. Biz bu situasiyadan o qənaətə gələ bilirik ki, əziz yoldaşlar, heç də yer kürəsinin hər yerində yeni ili eyni vaxtda qeyd eləmirlər. Təbii ki, bu fərqli vaxtlarda qeyd olunur. Bu da yerin Günəş ətrafında və öz axı ətrafında belə deyək fırlanmasından və saat qurşaqlarının meydana gəlməsi ilə bağlıdır. Yer kürəsinin şərqdən qərbə doğru dönməsi ilə. İndi diqqət edirik suala. 58. Digərlərinin təəccübünə səbəb olan dost işarələnmiş məntəqələrdən hansında? Deməli, artıq bu dost sayır.
Bu dost 10, 9, 8 geriyə sayır da gecə saat 12:00-a 00 az qalıb. Və ona görə də bu dost ən şərqdə yerləşməlidir. Yəni ən şərqdə olan məntəqə həmişə saat hesabı baxımından qabaqdadır. İndi biz məntəqələrin içində diqqət elədikdə ən şərqdə yerləşən məntəqə baxın 178 dərəcə şərq uzunluğunda yerləşən M məntəqəsidir. Çünki tarix dəyişmə meridianı da məhz 180 dərəcəlik meridiandır. Məhz ilk 1 yanvarı görəcək meridian da elə 180 dərəcəlik meridiandan başlayaraq üzü qərbə doğru gəlməkdədir. Ona görə artıq yeni ili ilk qarşılayacaq məntəqə daha şərqdə yerləşən M məntəqəsidir. Deməli 58-ci sualda doğru cavab N bəndi N olacaq. N məntəqəsi olacaq, M məntəqəsi. Daha sonra 59-a hansı məntəqədə olan dostlar yeni ili Bakı ilə eyni vaxtda qarşılayacaq? Aha, deməli yeni ili Bakı ilə eyni vaxtda qarşılayacaq olan dostlar yerləşməlidirlər Bakı ilə eyni meridianda. Bakı da yerləşir 50 dərəcə şərq uzunluğunda. Hansı məntəqələr 50 dərəcə şərq uzunluğundadır? L və M məntəqələri. Enliklərinin fərqi yoxdur. Hansı paralellərdə yerləşməyinin fərqi yoxdur. L ilə M 50 dərəcəlik şərq uzunluğundadır deyə Bakı ilə eyni qarşılayacaq. Deməli 59-cu sualında doğru cavabları L və M məntəqələri olacaq. 60. Yeni ili ən tez qarşılayan məntəqə ilə ən gec qarşılayan məntəqə arasındakı saat və gün fərqini müəyyən edin. Deməli yeni ilə ən tez qarşılayan məntəqəmiz M məntəqəsi idi. 178 dərəcə şərq uzunluğu. Ən tez qarşılayan məntəqəmiz oldu N. 178 dərəcə şərq uzunluğu. Və ən gec qarşılayan məntəqə də oldu K məntəqəsi və biz bilməliyik ki, K məntəqəsi də yerləşir 120 dərəcə qərb uzunluğunda. Deməli indi diqqət eləyək nəyə? Aha. Deməli K məntəqəsi yerləşdiyi harda 120 dərəcəlik K məntəqəsi yerləşdiyi 120 dərəcəlik qərb uzunluğunda əziz yoldaşlar. Aha, deməli biz dedik M məntəqəmiz də yerləşəcək harda əziz yoldaşlar 178 dərəcəlik şərq uzunluğunda. 178 dərəcə nəydə? Şərq uzunluğunda, 120 dərəcə qərb uzunluğunda. Bunlar arasında bizdən nəyi istəmiş olur? Bunlar arasında bizdən saatı və günü istəmiş olur. Deməli, dəyərli yoldaşlar, bunların arası ilə bilirsiniz ki, bir dənə 180 dərəcəlik meridian keçir və 180 dərəcəlik meridiyana kimi bunların arasında olan məsafə nə qədərdir? Dərəcələr nə qədərdir? Onu taparıq. Deməli, 120-dən əziz yoldaşlar, siz bilməlisiniz ki 80-a kimi 60 dərəcə və 78-dən də 80-a kimi 2 dərəcə. 62 dərəcə. Aha. Deməli 62 dərəcə indi biz saata çevirdikdə böləcəyik bunu 15-ə. Çünki biz bilirik ki 15 dərəcə 1 saat. 62-nin içində 15 neçə dənə olacaq? Əziz yoldaşlar, 4 dənə. Deməli 4 saat və 2 dərəcə də orada qaldı. 1 dərəcəyə 4 dəqiqə dönürsə, 2 dərəcəyə də nə qədər dönəcək? 8 dərəcə dönəcək. Deməli 2 dərəcə deyiləcək 0,8 dəqiqə. 4 saat 8 dəqiqə. Bir də ki, əziz yoldaşlar, bilməlisiniz ki, deməli, əgər 180 dərəcə meridianla əks tərəfdə qalan meridianın arasında baxın, yəni burada yerləşən məntəqə ilə şərq uzunluğunda yerləşən məntəqənin arasında nə var? Bir gün zaman fərqi var. Məsələn, burada artıq 1 yanvar qeyd edilirsə, burada nə vaxtı? 31 dekabr tarixidir. Deməli, aralarında da bir gün vaxt fərqi olacaq. Deməli, ona görə də 30-cu sualımızın, yəni test üzrə, bölmə üzrə 60-cı sualın doğru cavabı da olacaq nə? 4 saat 8 dəqiqə və 1 gün fərq. Güman edirəm ki, tam şəkildə sınağı başa düşdünüz.